Sabahınız xeyir olsun, hər birinizin xoş gəlmişsiniz yeni müəllimlərdə. Bizim bugünkü dərsimiz, hörmətli müəllimlər, yazın zəhmət olmasa, tənlik qurmaqla məsələ həlli mövzusu olacaq. Tənlik qurmaqla məsələ həlli ümumiyyətlə çox vacib bir mövzudur. Bu mövzunu bilməklə bütün növ məsələ tiplərində istifadə eləmək mümkündür. Tənlik qurmaqla məsələ həllini müxtəlif məsələlərdə biz istifadə edəcəyik. Yaş məsələləri, sürət məsələləri, müxtəlif növ məsələ tiplərinin hər birində biz tənlik qurmaqla istifadə edirik. Sabahınız xeyir olsun. Əvvəlcə tənlik qurmaqla məsələ həlli mövzusunda ilk ən sadə anlayışlardan başlayaq. Biz nələri bilməliyik? Birinci qaydamız. Hörmətli müəllimlər, məsələ həllərində bizim qarşımıza çıxacaq. Məsələn, bir ədəd digərindən 5 dəfə böyükdür. Yazın zəhmət olmasa. Məsələn, birinci məsələmiz. Bir ədəd digərindən 5 dəfə böyükdür. Bu ədədlərin cəmi 60 olarsa, bu ədədlər hansıdır? Deməli, 2 dənə bizə ədəd verir. Bu ədədlərdən biri digərindən 5 dəfə böyükdür, hörmətli müəllimlər. Yazırıq birinci ədədimiz, ikinci ədədimiz. Ümumiyyətlə, ədədlərdən biri digərindən neçə dəfə böyük deyirsə, həmişə yadınızda qalsın, kiçik ədədi x ilə götürürsünüz. Çünki bu ədədlərin heç biri bizə məlum deyil. Kiçik ədədi biz götürürük x ilə. Deyək ki, birinci ədədimiz oldu x. Digər ədədimiz bundan 5 dəfə böyükdür. 5 dəfə böyükdür deyirsə, hörmətli müəllimlər, deməli, ikinci ədədimiz olacaq 5x. Deməli, iki ədədimizin hər ikisini biz yazdıq. Birinci ədədimiz x, ikinci ədədimiz 5x. Və indi bizə deyir ki, bu ədədlərin cəmi 60-dır. O zaman, hörmətli müəllimlər, yazırıq. Birinci ədəd, üstə gəlincə ikinci ədəd. Qaydamıza görə, bərabərdir 60-a. Birinci ədədimiz deyirik ki, x-dir. Yazırıq əvəzinə x, üstə gəlinsin. İkinci ədədimiz 5x-dir. Üzərinə gəlinsin 5x. Bərabərdir 60. Deməli, 2 dənə ədədimizin cəmi 60 idi yazdıq yerinə. İndi təlliyimizi yazaq, həll eləyək. X-in üstə 5x eləyir 6x, bərabərdir 60-a. Buradan da x-i tapanda 60-ı bölürsünüz 6-ya, eləyir 10. İndi baxın, hörmətli müəllimlər, x bərabərdir 10. X bərabərdir 10, biz nəyinə işarələmişdik? Birinci ədədimiz. Deməli, birinci ədədimiz oldu 10, ikinci ədədimiz oldu 50. Deməli, iki nə ədədimizdən biri 10-dur, digəri isə 50-dir. Həqiqətən, bu ədədlərin biri digərindən 5 dəfə böyükdür və cəmi 60-a bərabərdir. Aydındır, hörmətli müəllimlər. Bu birinci qaydamız. Bunları yazın zəhmət olmasa. Yazısısa əgər keçək növbəti qaydamıza. Mənə gəlir ki, hamı yazdı. Keçək ikinci qaydamıza. Yazın, hörmətli müəllimlər, belə bir məsələ. Biri digərindən 7 dəfə kiçik olan 2 ədədin cəmi 96-ya bərabərdir. Bu ədədləri tapın. Biri digərindən 7 dəfə kiçik olan ədədlərin cəmi 96-ya bərabərdir. Bu ədədləri tapın. Yenə məsələlərin şərtində 2 dənə ədəddən söhbət gedir. Ədədlərdən biri digərindən 7 dəfə böyükdür. Ona görə bu ədədlərdən kiçiyini x götürürük,
Böyüğünü ise 7x götürür. Fərqi yoxdur. Yenə desəydi ki, ədədlərdən biri digərindən 7 dəfə böyükdür və yaxud da deyək ki, ədədlərdən biri digərindən 7 dəfə kiçikdir. Fərq etməz. Yenə ədədlərdən kiçiyini x götürürsünüz, böyüyünü 7x götürürsünüz. Və bu ədədlərin cəmi dediyimiz kimi 96-ya bərabərdir. Yəni birinci ədədin ikinci ədədin cəmi 96-dır. Gətir yerinə yazırıq. Birinci ədədimiz x, ikinci ədədimiz 7x. x üstə gəlinsin 7x bərabərdir 96-ya. Buradan alınır. X-in üstündən 7x eləyir 8x bərabərdir 96-ya. İndi buradan x-i tapsaq 96-nı bölərik 8-ə bərabər olar 12. Tapdıq bu 12 kiçik ədədimizdir x-nə. Baxın, x-nə biz kiçik ədədimizi işarələmişik. Deməli bu oldu 12. Digər ədədimiz bundan 7 dəfə böyükdür. Bu 12 isə digər ədədimiz olacaq 84. Deməli ədədlərimizin biri 12 imiş, biri də 84 imiş. Həqiqətən bu ədədlərdən biri digərindən 7 dəfə böyükdür və onların da cəmi yoxlasaz görərsiniz ki 96-ya bərabərdir. Bu növbəti ikinci qaydamız. Bunu da yazın zəhmət olmasa. Keçək indi üçüncü qaydamıza. İndi hörmətli müəllimlər, bizə belə bir məsələ versə və məsələnin şərtində desə ki, iki dənə ədəddən biri digərindən neçə vahid böyükdür? O zaman biz neyin eməliyik? Məsələn, deyir ki, iki ədədin cəmi, yazın hörmətli müəllimlər, növbəti qaydamız, məsələmiz, iki dənə ədədin cəmi 120-yə bərabərdir. Yəni, birinci ədədindən ikinci ədədin cəmi 120-yə bərabərdir. Sonra deyir ki, bu ədədlərdən biri digərindən 12 vahid böyükdür. Yazın. Bu ədədlərdən biri digərindən 12 vahid böyükdür. Bu ədədləri tapın. Hamı yaza bildi? Deməli, hörmətli müəllimlər, ədədlərdən... Məlum, cənnət olmasa şərt, bir də deyərsiniz, bizim internetə problem var, girə çıxır, eşidənmədim. Təkrar edirəm sualımızı. İki dənə ədədin cəmi 120-yə bərabərdir. Bu ədədlərdən biri digərindən 12 vahid böyükdür. Bu ədədlərdən biri digərindən 12 vahid böyükdür. Bu ədədlər tapın. İndi fikir verin, hörmətli müəllimlər. Bayaqdan bizim məsələlərimizdə tənliq quranda biz fikir verirdik. Ədədlərimizdən biri digərindən neçə dəfəsə böyük olurdu və yaxud da neçə dəfəsə kiçik olurdu. Amma bu dəfə vahid deyir, böyükdür. Ədədlərdən biri digərindən 12 vahid böyükdür deyirsə, hörmətli müəllimlər, yenə kiçik ədədi x-a götürürsünüz. Onda böyük ədədimiz, hörmətli müəllimlər, bundan 12 vahid böyük olduğu üçün olacaq x üstə gələk 12. Yadınıza qalsın, hörmətli müəllimlər. Əgər neçə dəfə deyirsə 12x götürəcəkdik. 12 dəfə böyük olsaydı. 12 vahid böyük deyirsə üstə gələndən götürürük. İndi hörmətli müəllimlər, birinci və ikinci ədədin yerinə x və x plus 12-ni yazaq. Yazaq. X üstə gəlinsin. X plus 12. Birinci və ikinci ədəd. Bərabərdir 120. Bir də bir şey qeyd edeyim, hörmətli müəllimlər. Məsələnin şərtində, əgər bizə deyirsə ki, ədədlərdən biri digərindən, məsəl üçün, 5 dəfə böyükdür və yaxud da desə ki, ədədlərdən biri digərindən 5 vahid böyükdür deyirsə, o zaman, hörmətli müəllimlər, ədədlərdən hansının balaca, hansının böyük olmanın heç bir əhəmiyyəti yoxdur. Yəni, birinci ədədi də x götürə bilərsiniz və yaxud da ikinci ədədi də x götürə bilərsiniz. Onun heç bir əhəmiyyəti yoxdur. Amma məsələnin şərtində desə ki, birinci ədəd ikinci ədəddən 5 dəfə böyükdür deyirsə, o zaman kiçik ədəd hansıdır? Birinci ədəd ikincidən böyük olduğu üçün ikinci ədədimiz kiçik ədəd olacaq. O zaman ikinci ədədi biz x ilə işarələməliyik. Birinci ədəddə neçə vahid deyirsə, neçə dəfə böyük deyirsə, ona uyğun işarə eləməliyik. Yox, əgər konkret demirsə ki,
ədədlərdən biri digərindən, məsəl üçün, 3 dəfə böyükdür, 3 vahid böyükdür deyirsə, o zaman hansı ədədi necə işarələməyimizin heç bir fərqi yoxdur. Yəni, birinci ədəddə, ikinci ədəddə biz x-ını götürə bilərik. Bax, o məqama diqqətlə fikir verinəmişə. Deməli, hörmətli müəllim, bəs ədədlərin fərqini desəz, üzrəm sözünüzü kəsirəm. İzah eləyəcəm. İzah eləyəcəm. Bunda eyni qayda ilə olacaq. İzah eləyirəm, müəllim, indi növbəti ona gələcəyik. Deməli, hörmətli müəllimlər, yazırıq yerinə birinci ədədimiz və ikinci ədədimiz. X və X plus 12. Bunların cəmi 120-yə bərabərdir. Yazırıq. 2 kız üstə gəlməsin 12 bərabərdir 120. Buradan alınır. 2 kız bərabərdir. 120-dən 12 çıxırıq. Qalır 108. Buradan da x-i tapsaq. 108-i bölürsünüz 2-yə. Elir 54. İndi baxın, hörmətli müəllimlər. Biz x-la birinci ədədimizi işarələmişdik. Bu oldu 54. Onda ikinci ədədimiz nə qədər olacaq? Bundan 12 vahid böyük. Görürsünüz, x plus 12. X-in əvəzinə 54-dür. Üstünə yazırıq 12-ni. Elədi 66. Deməli, bizim ədədlərimiz nə imiş? 54 və 66. Bu da bizim növbəti qaydamız, hörmətli müəllimlər. Bunları da qeyd edin. Sonra keçəcəyik növbəti qaydalarımıza. Kiminsə sualı varsa, bura qədər izah edirəm də buyursun. Kiminsə sualı varsa, hörmətli müəllimlər, buyurun. Yeni qoşulan müəllimlərə də əsas sözüm, kiminsə sualı varsa buyura bilər. Nə aydın deyirsə buyurun soruşun. Çox sağ olun müəllim, aydındır. Aha, lap yaxşı. Hamıya aydındır, sağ olun müəllimlər. Bunları silirəm, keçək növbəti qaydamıza. Dördüncü. İndi hörmətli müəllimlər. Ədədlərdən biri digərindən neçə vahid kiçik olarsa, bu hala baxacaq. Dördüncü qaydamız. Məsələn, deyir ki, hörmətli müəllimlər, yazın. İki ədədin cəmi, iki ədədin cəmi 96-dır. İki ədədin cəmi 96-dır. Yazın. Ədədlərdən biri digərindən 14 vahid kiçik olarsa, ədədlərdən biri digərindən 14 vahid kiçik olarsa, 14 vahid kiçik olarsa, bu ədədləri tapın. Sualı yəqin ki, hamıya aydın oldu. İndi baxın, hörmətli müəllimə, ədədlərdən biri digərindən 14 vahid kiçik olarsa, kiçik ədədi həmişə x-lə götürürsünüz. Fərqi yoxdur. Ədədlərdən biri digərindən neçə dəfə böyük olsa da, neçə vahid böyük olsa da və yaxud da neçə dəfə kiçik olsa da, neçə vahid kiçik olsa da deyirsə, yenə də kiçik ədədi həmişə x-lə götürürsünüz. Bunu qayda kimi yadda saxlayın. Sonrakı ədədi həmin x-ə uyğun seçirik. İndi ədədlərdən biri digərindən 14 vahid kiçiksə, deməli, kiçik ədədimiz oldu x. Onda böyük ədədimiz nə olacaq? X üstə gələk 14. Çünki böyük ədədimizdən 14 vahid kiçik ədədimiz x-dir. Deməli, onda böyük ədədimizdə x plus 14 imiş. İndi bu ədədlərin cəmi deyir 96-dır. Gətirək yazaq yerinə. Birinci ədədimizin əvəzini yazırıq x üstə gəlinsin. İkinci ədədimizin əvəzini yazırıq x üstə gələk 14. Bərabərdir 96-ya. Buradan alınır 2 qız üstə gəlinsin 14. Bərabərdir 96. Buradan alınır 2 qız bərabərdir. 96-dan 14 çıxırıq. Qalır 82-yə. Buradan da x bərabərdir 41. Bu x bərabərdir 41. X bərabərdir 41. Kiçik ədədimizdir. Bəs böyük ədədimiz neçə olacaq? 55. Üstünə 14 gəldik. Deməli, ədədlərimizdən həqiqətən görürsünüz, biri digərindən 14 vahid kiçikdir.
Kiçik ədədimiz 41-di, böyük ədədimiz də 55-di. Həqiqətən bunların da cəmi 96-ya bərabərdir. Bunları da yazın zəhmət olmasa. Keçək indi növbəti qaydamıza, 5-ci qaydamıza. İndi hörmətli müəllimlər, fərqli tip qaydalara keçirik. Bizə deyir ki, məsələn, 2 dənə ədədin fərqini verib bizə. Məsələn, deyir ki, 1-ci və 2-ci ədədin fərqi 100-ə bərabərdir. Yazırsanız, hörmətli müəllimlər, birinci və ikinci ədədin fərqi 100-ə bərabərdir. Və bizə deyir ki, bu ədədlərdən biri digərindən 6 dəfə böyükdür. Bu ədədləri tapın. Deməli, hörmətli müəllimlər, 2 ədədin fərqini verib bizə. Ədədlərdən biri digərindən 6 dəfə böyükdür. Yenə eyni qayda ilə kiçik ədədimizi biz x-dan götürürük, hörmətli müəllimlər. Böyük ədədimiz bundan 6 dəfə böyükdür. Amma burada diqqətlən bir şeyə fikir verin. İndi biz baxmalıyıq. Görək, birinci ədədimiz yoxsa ikinci ədədimiz x-dir. Biz yazmışıq, birinci ədəd çıxılsın, ikinci ədəd bərabərdir 100. Deməli, burada məlumdur ki, birinci ədədimiz böyük ədəddir. Onda ikinci ədədimiz kiçik ədəd olduğu üçün onu x-dən götürməliyik. Onda bizim böyük ədədimiz birinci ədədimiz olacaq, o da olacaq 6x. Artıq burada biz istənilən ədəd, istənilən ədəd kimi yaza bilmərik. Böyük ədədimiz birinci ədəd olduğu üçün onu 6x-dən götürdük. İndi yerinə yazırıq. 6x çıxılsın 2x. Bərabərdir 100. Buradan alınır. 5x bərabərdir 100-ə. X də bərabərdir 20. Gətirib yerinə yazında. Burada x-imiz 20. Onda böyük ədədimiz nə olacaq? 6x idi. Bu da olacaq 120. Deməli, kiçik ədədimiz oldu 20, böyük ədədimiz oldu 120. Aydın oldu, hörmətli müəllimlər. Kiminsə sualı varsa, bura aid. Buyursun. Bura qədər hamıya aydındır, hörmətli müəllimlər. Bəli, müəllim. Aha, lap yaxşı. Keçək o zaman növbəti qaydamıza. İndi, hörmətli müəllimlər, məsələn, bəzi məsələlərdə belə bir hal qarşımıza çıxa bilər. Məsələn, bizə deyir ki, 2 dənə ədədin cəmi verib. Birinci və ikinci ədədin cəmini verib. Məsələn, deyir ki, bunların cəmi 20-dir. O zaman, hörmətli müəllimlər, tənlik qurmaq üçün biz nə birinci ədədimizi, nə ikinci ədədimizi heç birini bilmirik. Onda bu ədədlərdən birini, hörmətli müəllimlər, x-lə işarə edirik. O zaman ikinci ədədimiz olacaq 20-x. Yəni, bu adi bildiyimiz cəmdən digər toplananın çıxılması qaydasıdır. Yəni, digər toplananın tapılma qaydasıdır. Toplananların biri x-dir,
Cəm də verib 20-dir. Onda digər toplanana tapmaq üçün neyinirdik? Cəmdən məlum toplanana çıxırdıq. Elə təsəvvür eləyək ki, birinci toplananımız x-dir, cəmdə 20-dir. İkinci toplananı tapmaq üçün neyinirdik? Cəmdən çıxırdıq məlum toplananı. Bu qayda ilə həll edirik. Deməli, birinci toplananı biz x-dən götürürük. Onda məlum məsələ ki, ikinci toplananımız olacaq 20-x. Məsələn, belə deyək, iki dənə ədədimizin biri 12-dir, məsələn, biri 8-dir. Bunların cəmi eləyir 20. İndi biz birinci toplananımız 12-dir. İkinci toplananı tapmaq üçün biz neyinirik? Cəmdən çıxırıq məlum toplananı. Yəni 20 çıxırsın 12. Bax, elə təsəvvür edin ki, bu ifadədir. Buna uyğun tənli şəkildə yazırıq. Buna aydın olsun deyə yazdım. Deməli, birinci toplananımız oldu x. İkinci toplananımız oldu 20-x. Və ondan sonra artıq məsələnin həllində bizə ikinci hissəsində nə versə ona uyğun yazırıq. İndi məsələn, 2 dənə ədədin cəmi dedik 20-dir. Və bizə deyir ki, bu ədədlərdən böyük ədədi 3 dəfə artırın. Yazın zəhmət olmasa, böyük ədədi 3 dəfə, kiçik ədədi isə 5 dəfə artırsaq, böyük ədədi 3 dəfə, kiçik ədədi isə 5 dəfə artırsaq, bu ədədlərin cəmi 76 olar. Bu ədədləri tapın. İndi hörmətli müəllimlər, burada elə bir fərqi yoxdur. Yəni, böyük ədədimiz x-dir, kiçik ədədimiz 20-x götürdük və yaxud da əksinə. Böyük ədədi 20-x, kiçik ədədi x götürməmizin heç bir fərqi yoxdur. Məsələ bir də təkrarlayalım. Deməli, məsələni bir də təkrarlayıram. 2 ədədin cəmi 20-dir. Böyük ədədi 3 dəfə, kiçik ədədi isə 5 dəfə artırsaq, bu ədədlərin cəmi 76 olar. Bu ədədləri tapın. Belə bir məsələ verir bizə, hörmətli müəllimlər. Sualı hamı yaza bildi, hamı aydındır sualımız. Hörmətli müəllimlər, hamı yaza bildi sualı? Bəli. Bəli. Aha. İndi hörmətli müəllimlər, məsələn şərtində görürsünüz, fikir verdiniz, nə dedi bizə? Böyük ədəd, kiçik ədəd. Bu məsələnin şərtində böyük ədəd və yaxud da kiçik ədədi hansını birinci ədəd, hansını ikinci ədəd kimi götürməyimizin heç bir fərqi yoxdur. Əgər böyük ədədi x-dən götürsək, kiçik ədədi 20-x kimi götürməliyik. Yox, əgər böyük ədədi 20-x kimi götürsək, kiçik ədədi x kimi götürməliyik. Heç bir fərqi yoxdur. Yəni, böyük ədəddə, kiçik ədəddə bunların hər birindən seçə bilərik. Məsələn, biz deyək ki, bizim olsun kiçik ədədimiz x. Kiçik ədədimiz x-dir. Və məsələn şərtində bizə deyir ki, kiçik ədədi 5 dəfə artıraq. Yazaq, onda nə olacaq? 5 vuraq x. Üstə gələk. Kiçik ədədimiz dedik ki, 20-x-dir. Qoy yazaq bura. Bu oldu bizim böyük ədədimiz. Bu da oldu kiçik ədədimiz. Və məsələn şərtində bizə dediyinə görə yazırıq. Böyük ədədimizi 3 dəfə artırmaq lazımdır. 5 dəfə, özür istəyirəm. Böyük ədədimizi 5 dəfə, kiçik ədədimizi isə 3 dəfə. 20-x. Və bu ədədlərin cəmi deyir ki, 76-ya bərabərdir. İndi tənliyimizi həll eləyək. 5x üstə gəlinsin. 3-ü vururuq 20-yə. 60. Çıxılsın 3x bərabərdir 76. Buradan alınır 5x-dən 3x çıxır, eləyir 2x. Üstə gəlinsin 60 bərabərdir 76-ya. Buradan 2x bərabərdir 76-dan 60 çıxırıq. 16. Onda buradan x-i tapsaq x bərabər olacaq 8. X bərabərdir 8. Bu bizim birinci ədədimiz. Onda digər ədədimiz nə olacaq, hörmətli müəllimlər? İkisinin cəmi 20-dir. Onda digər ədədimiz olacaq 20-x.
Yəni 20 minus 8. O da bərabərdir 12. İkinci ədədimiz. Deməli bizim bu ədədlərimiz hansılardır? Cavab Səkkiz və 12. Aydın oldu, hörmətli müəllimlər. Deməli, bizim bu ədədlərimiz 8 və 12-dir. Böyük ədədimiz 12-dir. Kiçik ədədimiz isə 8-ə bərabərdir. Müəllim, burada böyük ədədimiz x, kiçik ədədimiz 20-x oldu, elə? Bəli, bəli, müəllimə. Tərsini də götürə bilərik. Yenə deyirəm, tərsini də götürə bilərik. Kiçik ədədimizi x, böyük ədədimizi 20 minus x, fərqi yoxdur. Böyük ədəd x, kiçik ədəd 20 minus x. Eyni şeydir. Yəni, hər ikisində də yazsaz, yenə nəticə etibarilə cavab eyni alınacaq. Eyni ədədlər alacaqsınız. Yəni, seçim imkanı burada iki ehtimaldır. Yəni, həm böyük ədəd x, kiçik ədəd 20 minus x kimi və yaxud da tərsinə götürə bilərsiniz. Aydın oldu, hörmətli müəllimlər. Bu da bizim növbəti qaydamız. Və keçək növbəti. Bunlar silə bilərəm, hörmətli müəllimlər. Hamı yazdı. Bəli. Keçək növbəti qaydamıza, hörmətli müəllimlər. İndi iki dənə ədədin fərqini verir bizə. Məsələn, deyir ki, birinci ədəd çıxılsın ikinci ədəd. Məsələn, bunların fərqi deyir ki, 50-yə bərabərdir. İndi biz bu ədədlərin heç birini bilmirik, hörmətli müəllimlər. Nə birinci ədədi bilmirik, nə də ikinci ədədi bilmirik. İndi görək, bunları biz nə ilə işarə eləməliyik, tənliq qurmaqla məsələ həll eləsək. Burada, hörmətli müəllimlər, fikir verin, böyük ədədimiz, görürsünüz, birinci ədəddir. Kiçik ədədimiz ikinci ədəddir. Belə hallarda, hörmətli müəllimlər, İkinci ədədimiz, yəni kiçik olan ədədimiz, bax yazıram, bu kiçik ədəddir, bu da böyük ədəddir. Kiçik olan ədədi x-lə götürürsünüz, hörmətli müəllimlər. Onda böyük ədədimiz nə olacaq, hörmətli müəllimlər? X üstə gələk 50. Əgər iki dənə ədədin fərqini verirsə, kiçik ədədi x-lə götürürsünüz, böyük ədədi neçə vahid böyükdirsə, həmin ədəd qədər, vahid qədər götürürsünüz. Yəni x plus 50. İndi həqiqətən gətirib yerinə yazsaz, görərsiniz ki, birinci ədədimizin yerinə, böyük ədədin yerinə x plus 50 yazdıq. Çıxdıq ikinci ədədimizin əvəzinə x bərabərdir. Mötərizələ açsaq, bax bu x-nə bu x gedir, yerdə qalır 50. Deməli, tənliq qurmaqla məsələ həllində iki dənə ədədin fərqi veribsə, kiçik ədədi x-lə, böyük ədədi isə x üstə gələk, neçədirsə orada həmin ədəd qədər götürürsünüz. Aydın oldu, bu da bizim növbəti qaydamız. Kiminsə sualı varsa, buyursun hörmətli müəllimlər. Sual yoxdursa, dərsimizin birinci hissəsinin video izahı bu qədər.